Gavvas başvurarak denize indi, onun nefesiyle isindi ümman. Deryanın dibinde elə bil bu an, yosunlar sevindi, otlar sevindi. Gavvas öz elmini, öz sənətini deryalar bəzminde kama yetirdi. Bir gün sert bir reis onu itirdi, itirdi bu gəncin saadetini. Cesaret itende, hüner itende, saça dən də düşer, qrov da düşer. Derya övladına alem gülüşer, denizde göğerip yerde bitende. Gavvas çıxdı sudan, quruda gəzdi, ona tor quranlar, tələ quranlar, bu ümman oğluna zərbə vuranlar, dayazlar dərinin qəlbini əzdi. Onu ağ vannaya saldılar bir gün, dedilər ki, sənə bu su da bəsdir, azada bülbülə qəfəs qəfəsdir. Gavvas ümmanlardan edildi sürgün. Gavvasın üzdükcə bir böyrü üstə, cəsarət sustaldı, hünər dayandı. Nadanlar qəlbində bir his oyandı, yəqin xəstə düşüb, zavallı xəstə. Lakin hiss etmədi kimsə bu anı, hələ görməmişdim qoca dünyada, cəsur bir qəvvasın, ağ bir vannada belə diri-diri boğulmağını.